Ukrayna ərazisində yaradılan qondarma Luqansk xalq respublikasının dırnaqarası daxili işlər naziri İqor Karnetə qarşı suiqəst olub. Rusiya mətbuatının məlumatına görə o ağır yaralanıb. Separatis çılarının nümayəndəsi hazırda reanimasiyadadır. Məlumata görə günorta saatlarında Luqansqın mərkəzində partlayış baş verib. İlkin məlumata görə bərbər salonunda qumbara partlayıb. Qeyd edilək ki Luqansq 2014-cü ildən Rusiyanın dəstəklədiyi separatçı qüvvələrin nəzarətindədir.